Gələyin Naraşa söhbətinə, Qatraz adını çəkmirsən. Naraşa ilə Nigar görüşəndə. Bəli, Nigar Naraşanı bağışlayan deyil. Eləcə də Naraşanı mən də bağışlayan deyiləm. Çünki mənim evimə gəlib, məndən ayaqqabı istəyib, səhərsi gün gedib mənim haqqımda danışıb. Mən ona görə də o qızı unfollow eləmişəm və bunu burada deməkdən də qorxmuram. Həmçinin onun nişanlısı da mənim haqqımda, mənim yoldaşım haqqında danışıb. Yoldaşım da gedib onun nişanlısı ilə görüşüb. Bilirsiniz Naraşanın nişanlısı kimdir? O nişanlısı da mənim yoldaşımdan hamı yanında özür istəyib. Əgər dana bilirsə, buyursun, dansın. Hər kəs orada şahid olub. Bizim bütün dostlarımızın yanında yoldaşımdan özür istəyib. Mən də Naraşana ona görə unfollow eləmişəm. Və mən də burada da dəfələrlə deyirəm. Nigar Naraşanı bağışlayan deyil. Çünki o insan bizim evdə çörək əsdiyi halda hamımızın haqqında gedib danışıb.